Interpol xətti ilə axtarışa verilən və Moskvada həbs olunan Müsəlman Birliyi Hərəkatının üzvü Talih Orucovun Azərbaycana təhvil verilməsindən imtina olunub. O, yetərli sübut olmadığından sərbəst buraxılıb. Interpol xətti ilə axtarışa verilən 2017-ci ilin avqustunda Moskvada həbs olunan Müsəlman Birliyi Hərəkatının üzvü Talih Orucovun Azərbaycana təhvil verilməsindən imtina olunub və o sübut yetərsizliyi əsasıyla azadlığa buraxılıb. Bu barədə hərəkatdan məlumat verilib. Talih Orucov Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə görə həbs olunan Yunis Səfərovla bağlı paylaşımlarına görə dövlət əleyhinə çağırışlarda ittiham edilərək beynəlxalq axtarışa verilmişdi. Rusiya Daxili İşlər Nazirliyi onu həbs edəndən sonra Azərbaycanın hüquq mühafizə orqanlarına onunla bağlı sübutları təqdim etmək üçün 6 ay vaxt vermişdi. Məhkəmə qərarı ilə 6 ay həbsdə saxlanılan Talih Orucov bu müddətin tamamında fevralın 27-sində azadlığa buraxılıb. Talih Orucov həbs olunarkən onun yaxınları bildirmişdi ki, o Müsəlman Birliyi Hərəkatının sədri Talih Bağırzadəyə rəğbətinə, xüsusən onun haqqında mahnısına görə cəzalandırılır.